Gəlin bugün birlikdə Meksika mətbəxindən enchilada hazırlayaq. Bunun üçün ilk olaraq soğanı zeytun yağında qovururuq. Daha sonra isə üzərinə qırmızı və sarı bolqar biberini xırda şəkildə doğrayıb əlavə edirik. Pişdikdən sonra üzərinə duz, istiot, kimyon, pul biber əlavə edib qarışdırırıq. Ən sonda doğralmış sarımsağı da əlavə edirik və hazırdır. Hazır olan içlikdən yarısını doğrama qabına tökürük. Geri qalan yarısı üzərinə qeymə əlavə edirik. Sonra öncədən bişirilmiş lobyanı da əlavə edirik. Burada konserva lobyadan da istifadə edə bilərsiniz. Ən sonda doğralmış kişnişləri də əlavə edib qazdan götürürük. Götürdüyümüz içliyin üzərinə rəndindən keçirilmiş pomidor, xama, acı sos əlavə edib duru sos alınana qədər yaxşıca qarışdırırıq. Öncə soba qabına sosun yarısını əlavə edirik. Daha sonra isə hazırladığımız içliyi lavaşların içərisinə qoyub dürmək şəklində bükürük. Bu şəkildə soba qabı dolana qədər hazırlayırıq. Ən sonda isə qalan sosu lavaşların da üzərinə yaxşıca gəzdiririk. Sonda rəndələnmiş pendir də üzərinə səpirik. Öncədən 180 dərəcədə isidilmiş sobada üstü yaxşıca qızarana kimi pişiririk. Bu qədər indidən hazırlayacaqlara nuş olsun.